Ama gündəliklə bağlı biz de eyni şeyler eşitmişdik ki, Nərmin narazılıq eləyirdi ailəsindən bağlı ki, mənə çox istəmirlər. Hadi, mən bir söz. Azyaşlı Nərmin Quliyevanın qətlində ittiham edilən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Prosesdən sonra jurnalistlərin suallarını cavablandıran İlkinin yaxınları Nərmin Quliyevanın gündəliyi ilə bağlı verilən suala maraq doğuran cavablar veriblər. Müsahibədən olan həmin hissəni sizə təqdim edirik. Prosesində ümumiyyətlə Nərminin dəftəri ilə bağlı, həmin o gündəliyi ilə bağlı bəzi şeylər yazılmışdı ki, Nərmin, yəni kənd sakini deyib, bu barədə bizə deyib, Nərmin həmin vaxt nə deyib, mənim ailəm məni sevmir, atam məni sevmir və mən öz əmim oğlunu sevirəm, 10 yaşlı uşağın dedikləri. İstəyirəm və məni də toya icazə verməyəcəklər. Biz bunu eşitmişdik, biz bunu dəfələrlə kənddə belə söylemişdik. Ümumiyyətlə, istintaq işinə əlavə olunub bu dəftər. Yox, orada elə bir şeyinə rastlaşmamışam. Bəlkə də olur, mən rastlaşmamışam. Elə bir şeyinə rastlaşmamışam ki, Nərmin, amma gündəliklə bağlı biz də eyni şeylər eşitmişdik ki, Nərmin narazılıq eləyirdi ailəsindən bağlı ki, mənə çox istəmirlər. Aydın, mən bir söz, mən şəxsən bir nəfər kənd sakini, o şəhərin məktəb yoldaşı, bana müraciət elədi ki, ay şeyləmi, o sizdən bir şey xahiş edə bilərəm, dedim, buyur, dedi, məni Şərif Gül apara bilərsiniz. Dedim, abala, niyə aparmıyorum? Mənim maşıma mindi, onu Şərif Gül apardım. Getdi, həyata çatanda gördü, polisçilər var idi orada. Dedilər, ay bu gündəlik məsələsi çıxdı ortaya. Dedilər, ay bunu gündəlik, polis leytinantı gəldi Şərifə, dedilər, o nə bir şey, aldı, getdi həmin Şərif, üstündə ürək şəkil olan gündəlik. Şərifin qolunu burada, dedilər, biraz da bir sözlər işte, deməli, qızı sən öldürürsən, qolunu burada apardı içəri. Mən də daha oradan çıxdım, gəldim. Bak, o gündəlik məsələsində mən şəxsən iştirak edilmişəm ki, orada qız yazıyordu ki, atam mənim, onu oxudular mənim yanımda, atam o birisi bacılarımla mənim fərq edilmiş. Mən özüm gündəlik mənim yanımda, o polis leytinatı... Onun qolunu kim vurdu? Şərifin qolunu o polis leytinatı vurdu, içəri apardı, öz öylərini. Dedi, gedək sənin ömrü yoxlayaq. Deməli, burada nəsə bir iş var, bu gündəliklə əlaqədər sən eləyirsən. Sonra da indi bilmirəm bu gündəlik məsələsi nə olur. Ümumiyyətlə məktəb direktoru məhkəmə proseslərinə dəvət olunacaq. Həmin gün həqiqətən məktəbdə olub ya yox, bununla bağlı əlinizdə hər hansı bir məlumat var mı? Bildiyimizə görə orada sinif yoldaşları da var, kənddən də sinif yoldaşları var. Onlar bəli təsdiq edirlər ki, Nərmin Allah rəhmət eləsin olub, amma icazə alıbdır. Bildiyimizə görə icazə alıb, heç çıxıb olmaq. Atası isə deyir ki, ikiyə qalmış gəlmişdi və çünki o barədə mənə deyir. Yox, ikiyə qalmış Şəbnəm gəlib və qızına deyib ki, mən Şərifgildə çəkiliş eləyəndə, deyib, qızım saat 11-12-də evdə idi, dedim, bacın gəlsin və bir yerdə get, Əmingildə mənim qutqamı getir, axşam ciyər axşamına gedəcəm. Amma xanım özü... Yox, yox, belə olmuyor, bizim üçün, mən işdiyimə görə. Və saat 2-də gedib. Yox, keçən məhkəmədə belə dedi ki, mən eşitdim onu, xatırladım qədər bu qədər ki, dedi ki, mən dedim ki, gözdə bazıların gəlsin, sən sonra özün gedərsən. İkisini bir yerə göndərmək haqqında demeyim. Bazıların gəlsin, ola bilər indi, sizin çəkilişdə, düzdür, orada xatırladım qədər. Dedi ki, evə gəlsinlər onlar, sonra sən gedərsən. Sonra sizdən gedərsən, evə gəlsinlər, sən gedərsən. Şəbnəm gəldi, yoxsa dedik, gəlsə də özü tək getdir. Yox, orada deməyən də xatırladım qədər belə olub ki, səhvləməmsiniz, sizdə də səhvləmirəm, belə olub ki, gözdə bazıların gəlsin, sonra sən ged. İkisə getdim, sən ged. Sən ged, qan dəyiş. Bax, bugün o mövzuda bizə toxunur ki, nəyə görə bazılarını gözlətdirib gəlmək üçün?